PR Newswire-ın 19 avqust 2014-cü il nəşrinə əsasən, kişilərin demək olar ki, 3/2-si, yəni 63%-i onların məşğul olduğunu düşünən müdür və menecerlərinə xəyanət edərək, işdə pornoqrafiyaya baxdıqlarını etiraf edirlər. Qadınların 1/3-dən çoxu, yəni 36%-i də həmçinin işdə gizlicə bu saytlara daxil olurlar. Beləliklə bu şey insanda asılılığa səbəb olar və həyatınızı qısa zamanda asanlıqla məhv edə bilər. Kariyeranızda və ya biznesinizdə çox çalışaraq əldə etdiyiniz bir nüfuzu pornoqrafi asıllığı nəticəsində asanlıqla itirə bilərsiniz. Məsələn, xəbərlərə əsasən, 3 hakim öz vəzifələrindən azad ediliblər və 4-cüsü isə iş kompüterində pornoqrafiyaya baxdığına görə günahkar hesab olunub və o istefa verib. Gəlin bir təsəvvür edək, belə bir hadisənin mediada yayılmasına cəmiyyətin reaksiyası necə olacaq? Onların ailələri cəmiyyətdən və qonşulardan aldıqları təzyiqi necə qəbul edəcəklər? Təbii ki, bu mövzu ilə əlaqəli olan hər kəs üçün çətin günlər yaşanacaq. Amma bu iş üzrə mütəxəssislərdən kömək istənilsə, bu neqativ hallardan tamamilə çəkinmək mümkündür. Pornoqrafiya yalnız sizin sevdiyiniz biri ilə əlaqənizi məhv etmir, həmçinin sizin kariyeranızı və gələcəyinizi də məhv edir. Bir neçə şok edici statistikaya baxmaqla bu asıllığın nə dərəcə təhlükəli olduğunu anlaya bilərik. Amerika Birləşmiş Ştatlarında keçirilmiş sorğuya əsasən, işdə tez-tez pornoqrafiyaya baxan istifadəçilərin əksəriyyəti 31-49 yaş aralığında olan kişilərdən ibarətdir. Və həmçinin eyni yaş qrupunda, yəni 31-49 yaş aralığında olan qadınların da 46% işdə pornoqrafiya izləyir. Sorğuda ən narahat edici statistika isə budur ki, evli kişilər subay kişilərə nisbətən işdə pornoqrafiyaya daha çox baxırlar. Subay kişilərin 56% ilə müqayisədə evli kişilərin 77% işdə pornoqrafiyaya baxdığını etiraf edir. Sorğu həmçinin göstərir ki, asıllığın nəticəsi olaraq kişi və qadınların əldə etdikləri şey hal-hazırda işdən qovulma təhlükəsi altında olmalarıdır. CNBC xəbərlərinə əsasən, onlayn pornoqrafik videolara baxanların 70% bu saytlara səhər saat 9 ilə saat 5 aralığında giriş edirlər. Gördüyünüz kimi bu çox ciddi bir məsələdir. Və bu, sizin ruzi mənbəyiniz olan işinizi, kariyeranızı itirmənizə gətirib çıxara bilər. Və artıq bu aludəçiliyə yox deməyə başlamağın daha sağlam və saf bir yolla irəliləməyin vaxtıdır. Bu tipdə digər videoları Gənc Müslim YouTube kanalımızdan izləyə bilərsiniz. Yeni videolarımızdan anında xəbər tutmaq üçün kanalımıza abunə olmağı unutmayın.